Salam, əziz izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük, dəyərli izləyicilər. Bugün gördüyünüz kimi İlhamə ananın həyətindəyik, İlhamə ananın evinin beton, yəni karkas, pəncərə başı beton işi gedir ustalarımız tərəfindən. Hal-hazırda ustalarımız da iş başındadır. Usta, yorulmayasınız. Sağ ol, Allah sənə. Əli qardaş, necəsən, nə var, nə yox? Keçdilə hamının qonşusu sənin kimi ola. Sağ ol, sağ ol. Allah balanı saxlasın. Allah kömək edənlərin hamısının qazancını başına tutsun. Allah hamısına kömək olsun. Bu oruçda ay hamısına kömək olsun. Çox sağ ol, çox sağ ol. Sağ ol, çox sağ ol. Elnur, necəsən? Sağ ol, çox sağ ol. Vəziyyətin zadı. Sağ ol. Allah yaxşı qardaşların canını sağ olsun. Amin inşallah. Amin. Lama hala. Sabahın xeyir. Sabahın xeyir. Nə var, nə yox? Sağ olun, qurban. Vəziyyət sənə xeyir. Allah xeyir versin. Sağ ol, ayır. Allah canınızı sağ olsun. Niyamət necədir? Sabahdır. Yaxşı, çox sağ ol. Kim kömək durur, Allah köməyində dursun, ayır. Amin inşallah. Allah hamın dadına yesin. Amin inşallah. Nə niyyət var, Allah yerinə yesin. Bir dəqiqə qoy, sənə bir ürək sözümü çatdırın bir insanın. Qamə ana, dünənlərim, deməli, bizim hesabımıza Türkiyədən, İstanbul şəhərindən Ağdamlı Arzu bibi evimizin tikintisi üçün 50 manat pul vəsaiti göndərdi. Sağ olsun, mən bahisi qurbanı var. Kim nə niyyətlə göndərir, sağ olsun. Allah nə niyyət var yerinəsin. Deməli, uzasın Allah başına görsün. Amin. Arzu bibi 50 manatı sizin evin tikintisinə göndərib, 50 manat isə Rəsimiyananın evinin alınması üçün. Sağ olsun, ona mən bahisi qurbanı. Niyamədinə də qucaq dolusu salamlar deyib, çatdırmasını istəyib mənlə. Sağ olsun. Və qeyd edir ki, İlhamə bu. Bacıma dönən, yəni yardımımı davam edəcəm. İnşallah. Sağ olsun, ona mən bahis qurban. Allah razı olsun. Sağ olsun, Allah canını sağ olsun. Sağ olsun, yəni başqa şəxslər də yardım göndərir. Hamısını Allah köməyində düşür. Sadəcə yadımda qalan, elə beynimdə qalan Arzu bibidir. Yəni onları inşallah videomun sonunda dəftərdə elan edəcəm. Hər bir izləyici işləyəcək. Sağ olsun, hamısını bu Allah kömək dursun bir olan Allah. Qoy elə deyim də, elə qoy sürə deyim. Elə öz dilinlə dua elə almış elə. Deməli, İlhamə ana, bayaq qeyd etdim, Türkiyədən İstanbul şəhərinə Ağdamlı Arzu bibimiz 50 manat pul vəsaiti göndərdi. Deməli, Rusiyanın Barnevis şəhərindən 50 kişi 1000 rubl pul vəsaiti göndərdi evin tikintisi üçün. Rusiyanın Arxangelskidən Ağcabədir rayonunun Afşar kəndindən Xəyal qardaşımız evimizin tikintisi üçün 4000 rubl pul vəsaiti göndərib. Xəyal qardaş 4000 rublda İlhamə ananın evinin, üzr istəyirəm, rəsmi ananın evinin üçün alınması üçün göndərdi. Allah Xəyal qardaşın canını sağ olasın. Və deməli, Moldavadan Kəlbəcərli qardaşımız oğlu Musanın adından deməli, evimizin tikintisinə 90 manat pul vəsaiti göndərdi. Şinov şəhərindən. Sağ olsun. Allah ona kömək dursun. Amin. Allah. Allahım. O gözəsə Allahım ona kömək dursun. Və sonuncu Şəmkir rayonundan yenə Şəmkirli qardaşımız yardım göndərdi bizə. Şəmkir rayonundan Niyamətdin qardaşımız öz adaşına, yəni Niyamətdin adaşı 7000 rubl Niyamətdin balamıza pul göndərdi. Sağ olsun. Niyamətdin qardaşıdır o da. Niyamətdin Əvəzə mən onlara sağ ol deyirəm. Allah razı olsun. Sağ olsun, şimdilik. Onlara canım qurban. Bayısı qurban onlara. Çox sağ ol, Allah razı olsun. Sağ olsun, Allah. Allah tala onlara kömək dursun. Amin. Dünən getdiniz öl yerinə. Hə, getdim. Allah. Gedə bilməmişdim. Yoldaşım birbisi də ölə. Gedə bilməmişdim. Dünən getdim, sən sağ ol. İmkan olmamışı getməmişdim. Allah sənə də atan arasını. Canım sağ olun, balalarım. Salam Mələkçi. Sağ yorulmuyorsun. Sağ ol, sağ ol. Nurlandan yoxdur da. Nurlan halaldır. Deməli, əziz izləyicilər, bax bu Nurların evinin tikintisi
elə hiss edirəm ki, burada kiçik getmir. Çünki hər bir işdə Nurlan mənə kömək eləyir. Allah sağlı sağ eləsin. Allah bu işi gördürən də, gördürən insanların da qazancın bol etsin, ömrün uzun eləsin. Əsas da yorulmayasan. Əlin qolun var olsun. Allah köməyən olsun, Allah balanı saxlasın. Bizə nə Allah edə, yaxşı olmaya. Belə mi? Belə yaxsa da işləyəsək. Yaxsa da işləyəyək. Da beton işi qalmamalıdır. Da demək olar ki, yarı eləmişsiniz beton işin. Hə. Maşallah olsun. Səhər necə gəlin, tezdən gəlmişsiniz mən deyim. Hə. Mən biraz yorulmuşdum. Yuxudan gec durmuşam, saat 11-də. Dünən Bakı məni yordu, mən bir də Bakıya şəxsi maşından getmərim. Allah haqqı, adamı elə yorur yolu. Yolda da maşın qızdırdı, sədərəyə qalxandı. Bu, ağız yuxarı. Sən gəlir deyəsə qorun, saat 2-2 yoruldursam, yor yazdırıyorum. Möhkəm, gecə saat 4-də ki saat çıxı evə. Simenti görəcək yerdim səhər-səhər. Hə, sağ olsun, alıb gətirir. Allah sağ olasın. Sağ ol, Allah sağ olasın. Amin, amin. Qurban, izləyicilərə salam göndər. Hamısına salam göndərirəm. Allah qazancıların boyu eləsin. Allah onların neyini necə edeyim demək. Allah onların daimi qazancıların boyu eləsin. Amin. Ondan da artıq olsun. Amin inşallah, amin inşallah. Hə, Əli kişi, Əli deyir, səndə qeyri-adi bacarağın var. Bəlkə bir kuplet deyəsən? Nə deyim, valla, nə deyim? Mən beşdimi görəsəndə də qeyri-adi bacaraq var. Valla, nə deyim? Sağ olsun da, reportarlarından bir ikisin. Mən bildiklərim namısı belə, nə bilim, belə qeyri-adi sözlər də mən. Belə xəyəmşin də bir yanına görə xəyəmşi nağarır. Xəyəmşi, necəsən? Sağ ol, sağ ol. Vəziyyətin zadır. Sağ ol, sağ ol. Xəyəmşi, izləyicilərimiz deyir, Xəyəmşi, nə yaxşı çöldə yatır, təzə evində yatmır? Əndi birdən orada da yatıram, burada da yatıram da. Bir də ki, görürsən də, bax, yundu, istəyə qoyurlar, macir üzəli mənə ayrılırlar da. Elə, elə ayrıldın? Hə, də mənə ayrılırlar. Mirbütü zat hazırlayırlar. Elə, yəni, bu gedişin indən yerimi üstü saxlayıram da. Həmçə, turist qonağın var mı deyirlər? Yox, həmçə getdilər gəzintiyə, dağa gediblər. Elə saat necədə gəlirlər gecə? Yəni, dəqiq bilmirəm də, birdən saat 8-də, 10-da, birdən elə olur ki, gecəyəm də orada qalırlar. Hə, belə də, yəni... İndi burada, həmçə, bax, o hal-hazırda, bax, burada neçədən çox qəbul edirsən? Yəni, ən azı bir 25 nəfər. Baxın, xəyəmiş, otaq balacadır, 25 nəfərin içindir. Hədə, turistlər də balacadır, hamısı balaca balacadır. Hansı ölkəndir? Çoxu da lülüputlardır. Onda yaponlardır? Hə, yox, Çinlidir, Koreyadır. Ən çox o şərq bölgəsindəndir. Xəyəmiş, Çin deyir ki, Kitay. Çin, Kitay nədir ki, Kitay bir əhalisi az, onun torpağı az. Elə onlardır, ən çox mən qonağımızadım onlardır. Hə, yəni, onların dilində biləm də, yəni, mənim söhbəti onların söhbəti tutuşur, yaxşılıq üstüdür. Onlar ən çox hansı yeməkdən istifadə edirlər, Çinlər? Onlar nə gəldi? Onlara problem yoxdur, ac qalmırlar. Hə, onlar ac qalmır, nə gəldi, əllərinə nə keçir, yiyirlər. Hə.
Sen ki orta abi de hazırlıyorsan. He he. Ne hazırlıyorsan? Sos. Özüm pişirsin ha? Ha özüm pişirsin. Ben özüm pişiririm. Birden özüm pişiririm de rehberliği ederim de. Ben... Ya, turşilersin de o. Ha ha. Mal sosu da yazı koyun. Koyundu koyun. Tezgiler var değil mi ona göre? Koyun etinden hazırlıyorum. Turistlerin tezgiler. Ha, tezgiler olanlar vardı ona göre de koyun eti hazırlıyorum. Hmm. Ben bir şey 50 manat olarak yakırdan olur. E, sen ol bendeki de hamısı 50 liriz. Ne bileyim biz senin için de kırda sağlayalım. Hem şey 100 dolar kırdan olmaz ki. E, sen ol. Pulun var ama tezgi diye bendeki de hamısı dolardı. Ha, ben de kilo. Onda 50 belki rubla. 1000 rubla, 5000 rubla. Bu görün. Evet, 5000 ben de kilo 500 lük. Bu harici pulu turistler veriyor ha. Ha, yani onların. Ha, kastan uğradı. Ha, kastan. Öyle kaldı bu ha. Niye? Ben milli pulun yoktu. Ha, yok milli pula. Niye ne şey? Ha, onlar öyle şey. Ha, yani onlar milli pulu tanımırdı ha. Ona göre de hemen de Rus pulu dolar. Turistler 100 dolarla neyse gün burada rahat ederdi. 100 dolarla yani yaxşı istirahat edəndə 10 gün. Menu nədir? Menu nədir? Hə, menu hazır. Kim də tər istəyir? Hə, yatar qarnı xaçdı, yumurtadı, xəngəldir. Hə, yatar qarnı onlardandır. Nə, dostlarım. İndi səhər bəri başdan ödəyirlər pul, yoxsa gedəndə gedənə yaxın? Həftədə bir dəfə də, həftədə bir dəfə. Yəni hesab kitab aparıram. Bilmiyorum, diyorum senin borcun budur, senin borcun budur. Yani her şey türbezür yemek yedi, ona göre. Ülkeye dahili turist kabul etsin. Hala yok. Niye? Bu, haradasa iyuna ait kabul edeceğim. Çünkü iyuna kadar burada kalacaklar, da boş yerim yok. Evet. Yani Nardanadaki bağında turistten de çoktu. Dün ben oraları gezdim, görmedim. Dün ben Qobu şehir, Qobu kendinde oldum. Ha, Qobu. Yakın fikir vermemsin. Görmüşsen fikir vermemsin ya da hoşun kesmişti. Onlar da yine. Bir de orada İngilaz'da oldum. 17. mertebede. He. Ne, hiç ne. Yani pul ihtiyaçlı veririm de bir benzin pulu uzağız. Yok yok. Hem sağ ol. Üstümde pulum var mı? He, var mı? He, he. Yani problem yoktur. Ne vakit ihtiyaç olsa gel ne kadar buraya istir götür. Ha, yani onu yani neye xeştirelim ki, burası ölü kapital kimi saklamında istifadə edilir, yine kaytarırsın. Ben ne yaxşı buna özün faltır koymuşsan ki, özün... He, özün faltıram da, neyim faltırıyım? Ve işçilerin var ya daha sen çok sayılı. He, onları başka yerlere göndermişim. Komandor Afkostum, komandor olsun kimi de. Yanımdan ne vaxt gelsen, seni boş kaytarmıyorum. Bilirim, sen bana karşı hemşe yüreğin açtı, yüreğin geniş olur. Ve de bana mühküm davet yan var sana. Bilirim de, kere onu kazanabilirsin de. Tabii ki, ben 10 nefer oldu kazandım. Ben de kazandım, sözüne düştüm kazandım. Yani pul alırsan, deysen falan vaxtı vereceğim. Hemen vaxta getirip çaktırırsan. Sonra bak, hile hile de davet yanı hile kazandım. Neyse, hayırlı. Gülşen balamızın da bu. Gülşen bala ne diyorsun? Sağ ol, yakşıyam. Evet, yakın zaten ne diyorsun? Sağ ol, yakşıyam. Dün pazar günü, niye mektebe gitmemişsin? Dün pazar, mektebi yoktu. Arada evde Ursa hele değil, değil mi? Değil mi, dün pazar günü, niye mektebe gitmemişsin? Zor fikirleşip size soru değil. Dün pazar değil. Evet, ama gitmekler yakışırdı. Sana yakışı okurlar diye. Bir defa eşittim sen hansısa bir medreseden birine, kimle de dalaşmışsan. Senin gücün saklıdır. Parmağını dişlemişsen mühkem. Dişin çıkı tezden kaytarsın. Ne kadar olur bu? Onu bilen değil. Allah kahve. Defa bu üç tane dişim yoktu. Evet, prosto. Yani hürmet eyledim de. Menden yaşta büyüdü. Yani günah onun oldu. Günah onun oldu. Hissimi çıkartmaktan ötürü. Bak Allah hakkı. Parmağını nete buradan ya buradan nasıl gəmirdimsə mən qoydular maşına gətirdilər ki yəni şey olmasın da ha dava soyusun. Ay gəldim mərhum beylərdən birini çıxartdım. Bax bura nə qədər. Tam çıxartdım bir də qaytardım qoydum yerinə. Hə bax ondan sonra deyə və həmin 3 dənə oldu şimdi. Yəni həmin iş yerində durur. Hə deyə bax 3 dənə oldu. Deyə bax. Allah haqqı düz deyirəm. Bax çıxartdım. İynə də vurdamadılar həmin adamı. O dişlədiyin adamı iynə də vurmadılar. Ha yok, peyvan dinası vurdular da. İşi birden kudur veriyor.
Peyvan binası kurdular. Özü de kohum adamdı, yakın adamdı. İnternası da oldu da. Neyse hemşi. Gedek biz atsotumuzu eriyek ki kardeşlerin gönderdiği yardımları inşallah bütün izleyicilerin bir nezlerine soktur. Sağ ol hemşi. Sağ ol. Şişon bala sen de sağ ol. Sağ ol, ben de sağ ol. Selamlıyorum. Allah razı olsun. Sağ ol. Deməli, əzizlər, artıq həyətimizdəyik və dünən bildiyiniz kimi biz Bakı şəhərində olduq. Qardaşımızın evinin satılması ilə bağlı qardaş bizdən xahiş etmiş ki, həmən evi çəkək, göstərək və əgər ev satılsa, tezliklə qardaş qeyd etdiyi kimi 5000 manat, yəni bu xeyriyyə işləri üçün yardım edəcək. İnşallah, ümid edirik ki, evdə satılar. Deməli, əziz qardaşlar, dünənlərim biz Bakı şəhərində olarkən bizə həm Bakı şəhərində, həm də qürbətdən qardaşlarımız maddi dəstək olubdu. Evlərimizin həm tikintisi üçün, həm alınması üçün, deməli, rəsmiyə ananın evinin alınması üçün 3 nəfər şəxs bizə maddi dəstək olubdu. Deməli, onlardan biri Surqut şəhərindən, qovlardan qardaş 20 manat pul vəsaiti göndəribdi. Rusiyanın Arxangelskidən Ağzəbədli rayonunun Afşar kəndindən Xəyal qardaşımız deməli 8000 rubl pul vəsaiti, daha doğrusu 10000 rubl pul vəsaiti göndəribdi. Onun 4000 rublu rəsmiyə ananın evinin alınmasına, 4000 rubl İlhamə ananın evinin tikintisinə və 2000 rubl Tərtər rayonunun Azad Qaraqoyunlu kəndində bir bazımız üçün göndərdi. Dostlar, biz yəni bazımızı lentə götürmürük. Onun üçün də yəni qardaş da deyir ki, yəni lentə alınması sadəcə olaraq həmən vəsaiti biz bacıya veririk və bacı öz təşəkkürünü həmən qardaşa yəni WhatsApp vasitəsilə bildiribdi. Allah Xəyal qardaşın canı sağ etsin, ömrünü uzun etsin. Xəyal qardaş bizə bir neçə dəfə maddi dəstək olubdu. Allah canı sağ etsin. Deməli, və üçüncü şəxs, bayaq İlham Anaya nəzərinə çatdırdım, Türkiyənin İstanbul şəhərindən Ağdamlı Arzu bibimiz maddi dəstək olubdur. Bununla da, deməli, rəsmiyə ananın evinə dünəndən bugün dünəndən bugün rəsmiyə ananın evinə 172 manat pul vəsaiti yığılıb. Yəni, onun deməli 4000 rubl-la 70 manat isə Azərbaycan manatı ilə. Və sıradakı çəkilişimizdə qeyd etmişdik ki, biz evimizin alınması üçün bizim əlimizdə 13445 manat pul var idi. Artıq həmin vəsaitin üstünə biz 172 manat da gəldi. Bu da etdi 13567 manat. Hal-hazırda rəsmiyə xalanın evinin alınması üçün əlimizdə bizim 13617 manat pul vəsaiti var. Allah hər bir yardım edən qardaşların canı sağ etsin, ömrün uzun etsin. Deməli, dünənlərim, əziz qardaşlar, bir nəfər şəxs isə Elşən qardaş üçün 1000 rubl pul vəsaiti göndəribdi. Qardaşın Allah canı sağ etsin. Deməli, Rusiyanın Ürkutsk şəhərindən Füzulidən bir qardaşımız 1000 rubl pul vəsaiti göndərdi. Allah canı sağ etsin, ömrünü uzun etsin inşallah. Mən dəyərli qardaşlar, onu da qeyd edim ki, hal-hazırda biz yəni Elşən qardaşın müalicəsi üçün pul yığmırıq. Yəni qeyd etmişəm ki, deməli bu iki evimizin biri, yəni rəsmiyə ananın evi alınsın, evinə övladların yığandan sonra biz Elşən qardaş üçün maddi dəstək inşallah yığacaq Allahın köməkliyinə. Və keçək İlhamə anıya dəstək olan insanların nəzərinizə çatdırın sizləri. Deməli, İlhamə ana üçün dəyərli izləyicilər 5 nəfər şəxs dünənlərin pul vəsaiti göndərib. Hələlik olaraq bu günlərin bizə maddi dəstək olan olursa. Deməli, dünənlərim İlhamə ana üçün bizə dəstək olan insanlar Rusiyadan Şəmkirli Niyaməddin qardaşımız 7000 rubl pul vəsaiti yardım edirdi rəsmiyə İlham ananın evinin tikintisi üçün və Moldaviyadan Kəlbəcərli qardaş oğlu Musanın adından Kişniyov şəhərindən
90 manat pul vəsaiti göndəribdi. Niyamətin İlhana ananın evinə tikintisi üçün Allah Musa'nın, Musa balamızın canı sağ etsin, ömrünü uzun etsin, canlarında sağ etsin. Sonra üçüncü şəxs isə yenə də Rusiyadan, Arxangelskidən, Ağzəbədli rayonunun Afşar kəndindən xəyal qardaşımız qeyd etdiyim kimi 10.000 rubl pul vəsaiti göndərmişdi. Onun 4.000 rublu İlhamə ananın evinin tikintisi üçün. Və dördüncü şəxs isə yenə Rusiyadan Baraniş şəhərindən 52.000 rubl pul vəsaiti göndərdi İlhamə ananın evinin tikintisi üçün. Və beşinci şəxs isə bayaq qeyd etdiyim kimi Türkiyənin İstanbul şəhərindən Ağdamlı Arzu birimiz 50 manat isə yenə də bayaq dediyim kimi İlhamə ananın evinin tikintisi üçün. Deməli, əziz qardaşlar, gözəl insanlar, İlhamə ananın evinin tikintisi üçün günənlərim günənə qədər, yəni indiyənə qədər 447 manat pul vəsaiti yığılıbdır. Ondan bu günlərin biz 84 manat, deməli, siment aldıq, simentə verdik və əlimizdə qaldı 363 manat. 363 manat. Günən isə, dəyərli izləyicilər, bildiyiniz kimi, İlhamə ananın evinə yığılan puldan 51 manat 40 qəpik pul qalmışdı. Ondan deməli İlhamə ana dünən yas yerinə gedibdi. Yəni 10 manat siyahıya düşübdü və 10 manat yol pulu və 15 manat isə ət alınıb ustalar üçün. Həmən vəsait, yəni həmən vəsait o 51 manat 40 qəpik İlhamə ananın özündə idi. Yəni hal-hazırda mənim əlimdə isə İlhamə ananın evinin tikintisi üçün 363 manat pul var. 363 manat. Allah bütün xeyirxah qardaş bacıların canı sağ etsin, ömrün uzun etsin, elimizdən, obamızdan əskik olmayasınız inşallah. Dəyərli izləyicilər, videomuzun sonunda dünənlərim, deməli Bakı şəhərində olduğumuz, yəni İnqilab prospektində çəkdiyimiz 17 mərtəbəli binada 2 mənzil satılır, yəni qardaşımızın mənzilidir. Qiyməti də orada görəcəksiniz və qardaşın əlaqə nömrəsində görəcəksiniz. Əgər hər bir, hansı bir şəxsə lazım olsa, qardaşını əlaqə saxlaya bilərik. Qardaş özü də qeyd etdi ki, yəni mənzil satılsa 5.000 manat, yəni bu 2 ailə, 3 elşən qardaşa da hətta kömək eləməsini bildirəcəkdir. Dəyərli qardaşlar, əziz izləyicilər, hələlik olaraq bugünkü çəkilişimiz bura qədərdir. Sabah inşallah Allahın köməkli ilə yenə də qardaşlarımızın, xeyirxalq insanların göndərdiyi maddi dəstəkləri, yardımları inşallah sizin nəzərinizə çatdıracaq. Əgər sabah hələlik olaraq qurbanlıq heyvanımız yoxdur. Əgər kim sabah qurbanlıq heyvan kəsdirmək istəsə, bizdən əlaqə saxlaya bilər. Biz də inşallah qardaşımız qurbanını kəsib, arzusunun istəyini yerinə yetirərik. Hələlik olaraq dəyərli izləyicilər, sizlərdən ayrılam. Allah sizləri qorusun, Allah Azərbaycanımızı saxlasın inşallah. Salam dostlar, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz qardaşlar, əziz dostlar, bax bu gördüyümüz bina, burada deməli, iki mənzil satılır. Dubleks mənzil. Buyur, 2 mərtəbəli dubleks mənzil satılır, 400 kvadrat. Balkonları ilə, zadından bir yerdə, haradasa 400 kvadratdır. Belə ümumi yaşayış 250 kvadratdır. Lifti var, yaşayış tam yaşayışı var. Şotikləri qoyulub, yaxın müddətdə qutcası veriləcək. Yəni içərisinə də indi keçib tanış eləyəcəksiniz. İnşallah. Bax, bu da gördüyünüz kimi liftidir, əziz izləyicilər. Yəni, hər bir şəraiti var. Tam standartlara uyğundur. İnşallah evin içərisində çəkəcəyik. Görəcəksiniz. Deməli, bax. 17-ci mərtəbəli. Buranı çəkdik. Şöçikləri qoyulur, qazı çəkilir. Gəmi, gəmi. İnşallah yaxın. Deməli, dənizə də baxır həm də. Əlbəttə ki. Həm də dənizə baxır. Çox gözəl, çox süper. Dənizə baxmağa nəyə deyirsən deyə.
keçək içəri. Əziz tamaşaçılar, bura 17-ci mərtəbənin demək evdir, 17-ci mərtəbədir. Yəni pereqorotkaları hələ olunmayıbdır. 2 dənə balkonu var. Hal-hazırda indi göstərəcəyik sizə 17-nin balkonlarını göstərəcəyik, sonra keçəcəyik 18-ci mərtəbəyə. Bax bu da deməli şəhər 2-ci poligonun, yəni şəhərə baxışı 1-ci mərtəbənin. 1-ci mərtəbənin poligonudur. Çox gözəl şəraitdə hazırlanıb. Belə qapına gedir də. Deməli, dörd tərəfə balkonu var. Dörd bir tərəfə izləyicilər poligonu var. Buradan da giriş qapısı var yenidən. İki dənə giriş var burada. İki dənə. Buyur. Burada elə bil ki, ikinci mərtəbə üçün evin içərisində pilləkən qoymağa icazə var. Yəni qanundan icazə var. Bəli, bəli. Yəni evin içərisindən ikinci mərtəbəyə qalxmaq üçün. Hə, başa düşdüm. Bura hardasa 130 kvadrat. Təkcə bura. Tək bu. Bir mərtəbə. Başa düşdüm. Keçək ikinci mərtəbəyə. Deməli, bu da ikinci mərtəbəsidir. Buradan da yəni gördüyünüz bura, kimi. Təkcə bu ikinci mərtəbə 5 otaq. 5 otaqdan ibarət. Bura təkcə 5. Geniş də poligonu var. Bax çox böyük poligondur. Bax buradan da yəni dənizə baxış var, çox gözəl. Deməli, əziz qardaşlar, mən bir daha təkrar edirəm. Bu qardaşın yəni özü qeyd edib ki, mənzil inşallah satılan kimi deməli xeyir iş üçün, yəni bizim gördüyümüz işlərə maddi dəstək olacaq. Qardaş əvvəllər də bizə hesab nömrəmizdə maddi dəstək olub, xəyəmçinin evi tikilərkən və qardaş qeyd edib ki, inşallah mənzilimiz satılan kimi yenə yəni gördüyünüz işlərə öz maddi dəstəyimi olacam. Qardaşın telefon nömrəsini qeyd edirik. Telefon nömrəsi 055 480 33 88. Hə, deməli bu da qardaşın telefon nömrəsidir. Kim maraqlansa qardaşla əlaqə saxlaya bilər və qiymətini isə qiyməti 250 min manatdır. Yəni endirim olacaq danışalım. İnşallah. Bu inşallah mənzil satılsa bizim xeyir işə nə qədər vəsait 5000 manat xeyriyə köməkliyə edəcəyik. İnşallah, inşallah. Deməli, qardaş qeyd edir, əziz izləyicilər, ki, ev satılan kimi 5000 manat, yəni xeyriyə işlərə inşallah dəstək olacaq. İndi keçək evin içərisini çəkək. Keçək. Yəni, tamaşaçılar görsünlər. Keçək. Deməli, əziz qardaşlar, biz evimizin otaqları sayını qeyd edirik. Keçək, qardaş özü qeyd etsin. 5 otaq. Hə, 5 otaqdan ibarətdir. Bir otaq buradır, bir otaq bu birisidir. Hər birinin içində öz sanzili var. Deməli, bu hissədən də şəhərə baxış var. Poligonu çox böyükdür. Çox əlverişlidir. Deməli, əziz qardaşlar, biz bir daha əlaqə nömrəmizi qeyd edirik. Yəni, mənzillə bağlı kim maraqlansa, bax, qardaşın mobil nömrəsini zəng vura bilərlər. 055 480 33 88. İnşallah, Rüstəm qardaş da adı. İnşallah, mən ümid edirəm ki, qardaşımızın mənzili qısa bir müddətdə satılar və qardaş da öz dediyi, yəni 5000 manatı bizim xeyriyyə iş üçün verər Allahın köməkliyi ilə. Biz də xeyriyyə işimizi davam edərik.
Çox sağ ol qardaş, ümid edirəm ki, qısa bir müddətdə mənzilini satılır və İnşallah. Arzınıza satarsınız. Salam dedim mənə. Qayan gəl, salam deyin. Qayan gəl, salam. Sənə çoxlu-çoxlu salamlar. İnşallah gələcəyim ben bağlıq. Mənə fərqin dünyana gələcək. Deməli, əziz izləyicilər, Tərlan Səma bizim gözəl qardaşımızdır. Bildiyiniz kimi Xəyyəm kişiyə də meyxana bəxş edibdir və bizim üçün meyxana bəxş edib. Həm də biz xeyirxalq insanların orada adın qeyd edibdir. Qürbətdə yaşayan qardaşların əziyyətini qələmə alıbdır. Allah canını sağ etsin. Tərlan qardaş. Amin. Tərlan qardaş bizim həmişə əziyyətimizi çəkir. Yəni Bakı şəhərinə bizə kim yardım edibsə, yəni Tərlan qardaş həmən yardımı bizə göndərmək üçün yəni əziyyət çəkdi. Qardaşımız da bu gün əziyyətini çəkir. Allah canı sağ eləsin.